Vətən övladlarını səsləyəndə harda, nə işlə məşğul olmasından asılı olmayaraq silaha sarılan igidlər sayəsində bir qələbə qazandıq. Bu qələbənin memarı olan, lakin görmək nəsib olmayan və bizim unutmayıb unutturmayacağımız şəhidlərimizdən biri də Sənan Hüseynovdu. Şəhidin anası və döyüş yoldaşları onun həyat və döyüş yolundan danışıblar. Sənan Hüseynovun son arzusu Şuşa məscidində namaz qılmaq imiş. Lakin o buna nail ola bilməsə də qazandığı dostu, döyüş yoldaşı ona görə bu arzusunu həyata keçirib. Anası deyir ki, Sənan hər zaman ağıllı və mehriban biri olub. Bəlkə də elə buna görə də şəhadətindən sonra belə ailəsinə baş çəkən dostlar, yaxınlar qoyub ardında. Sənan böyük oğlum, evladım idi. Sənan həmişə seçili, fərqli bir uşaq olubdu. Həmişə istəyibdi ki, hər şey də qabaqda olsun, elə bir oğlan olubdu. Çox yaxşı uşaq olubdu. Uşaqlığında da, gəncliyində də, böyüyəndə də həmişə maraqlı olubdu. Uşaqlıqda biraz nadinçliyi olubdu, elə olubdu. Amma biraz böyüyəndən sonra tam fərqli olubdu. Əskəriyinə gedib, hərbi xidmətinə gedib qaydandan sonra tam fərqli olubdu. Üzə tam onda başqa olubdu. Tərtər rayonunda olubdu. Aprelin 1-i əskərliyini qutarıb gələn günü, aprel döyüşləri başlayıbdı, öz ad günü günü. Biz onun yolunu gözləmişik ki, Sənan gəlir, gəlir. Axşamı zəng elədi ki, bəs mən gələ bilmirəm. Ayın axırına qaldıq. Onda dedim, bəs niyə belə gecikdim? Dedi ki, hilə alındı. Biraz mənimlə danışdı, hal xoş elədi. Sonra artıq səhər biz duranda, yerimizdən qalxdıq ki, artıq müharibə başlayıbdı. Çox qorxdum, pis oldum. Sonra yenə Sənanla danışdıq, əlaqə saxladıq. Heç bir şey demədi, yəni döyüşdə olduğunu. Ayın axırı gəldi. Aprelin 25-i günü gəldi, çıxdı. Onda gələndə dedi ki, bəs mama, mən əslində həmin gecə deyir, sənə zəng elədim, yaşım gününün gecəsi ki, mama, mən gələ bilmirəm, ayın axırı gələcəm. Onda dedi ki, əslində mən sənlə deyir, sağollaşmaq üçün danışdım deyir. Çox pis oldum onda. Dedim, niyə elə fikirləşirdin? Dedi, yox, biz yəni müharibəyə gedirdik deyir. Biz aparırdılar ki, hücuma gedirdik. Biz ona görə deyir, uşaqların hamısı dedi ki, əsgərlər, hamımız analarımızla danışaq. Deyir, onda mən sənlə deyir, danışdım. Belə, o əslində mənlə elə o vaxtı sağollaşmışdı, fikrin onda mənə çatmışdı. Müharibədən qayıdıb gələndən sonra kofi barda şif barista kimi çalışırdı, işləyirdi. Yaxşı işi, gücü var idi, fərasətli oğlan idi. Çox bacarıqlı idi. Sənanın çox reseptləri var, hazırlanıbdı, hazırdı. Yarım çıx qoyub getdiklər reseptlər də var ki, indi hazırlanır hələ də. Sənan çox bacarıqlı oğlan idi, yaxşı oğlan idi, dəyərli bir oğul idi. Çox gözəl oğul idi, hər bir şeyimizlə maraqlanırdı, hər bir dəqiqə, hər bir an. Heç ona deməyə ehtiyac yox idi. Özü evdə hər bir şeylə maraqlanardı. Çox mehriban, şagirdlərlə, müəllimlərlə, müəllimləri çox istəyir. Həmişə gəlirlər, söhbət edirlər, dostları gəlir, sinif yoldaşları gəlir. Sənan çox yaxşı oğlan olduğunu həmişə danışırlar, deyirlər, çox yaxşı oğlan idi həmişə. Dostlarından ötəri deyir, özünü canını qurban verərdi. Həmişə dostlarının arxaya çəkib özünü deyir, önə verərdi. Hər bir şeyi bölüşürdük, həmişə danışırdıq, həmişə məsləhətlərimə böyüyüb, artıq bu böyüyən vaxtında bütün məsləhətlərimi ondan alırdım. Axır zamanlar döyüşdə olanda danışa bilmədik bir həftəni. Elə gözləyirdim ki, ancaq zəng eləsin, zəng eləsin, yəni onun ürəkdən də həmişə bilirdi, onu çox istəyirəm. Yəni, çox istədiyimi bilirdi. Həmişə istəyirdim ki, laqqa zəng eləsin bu son günlərdə, heç o danışa bilmirdi, yürəyəm part deyirdi. Qorxurdum, çox qorxu hissləri keçirirdim. Deyirdim ki, zəng eləsin, yəni onu laqq ürəkdən çox istədiyimi deyirdim, deyəcəm. Amma zəng eləmədi, deyə bilmədim. Artıq qərara gəldi ki, gedirəm. Gecə saat 10 idi, gəldi. Biraz bizlə söhbət, ayınbayın dedi ki, bəs mən gedirəm də, rayona gedirəm, gecə dedi, çasda olmalıyam. Yola düşdü, getdi qapının ağzında, amma mənə demədi ki, yəni bəlkə də özü bilirdi, amma deyirdim ki, soracaqam bundan həmişə ki, görürüm, Sənan müharibə olduğunu bilirdin, sən bilə-bilə getdin. O sualına verə bilmədim. Amma axırı, yəni yola düşüb gedəndə,
Bizlə görüşüb çıxanda, mənlə qucaqlaşdı, öpüşüb görüşəndə dedim sənə, sən deyirdi ki, 5 günlüyünə gedirəm, 5 gündən sonra qayıdıb gələcəm. Deyirdim sənə, bəs sən bizlə elə görüşdün ki, elə bil ki, sən əskərliyə gedirsən də, niyə belə görüşdün bizlə? Dedi ki, bəs mama, nəysə də, qoy görüşək, dedi, gedirəm, dedi mən bu yolu. Ayın 27-si səhər-səhər idi. Hı-hı, 27-si səhər-səhər idi, yəni artıq yenə yuxudan qalxdıq ki, televizorda göstərir ki, müharibə başlayıb. Yenə onda yenə qorxdum, dedim, yenə sənam getdi, yenə də müharibə ikinci səhərdir, niyə belə oldu? Axşam tərəf idi, artıq sənam zəng elədi ki, zəng elədi, dedim, sənam bəs niyə zəng eləmirsən, dedi, nə olub ki, niyə narahatsan? Dedim, biraz deyirlər ki, vəziyyət yaxşı deyil, dedi, hə, boş şeydir, dedi, fikir verməyin. Dedim, niyə, nə bilirsən, dedi ki, hə, yox, boş şeydir, dedi, biz yaxşıyıq, burada çastıyıq. Dedim, sənə xəbərin yoxdur, dedi, yox, elə mən də yatmışdım, deyir, mənim xəbərim yoxdur. Məni elə inandırdı. Yəni, yenə də bir həftədə elə bildim ki, yəni, sənan hələ Ağcabədidə çastadır. Artıq sonra bildim ki, yox, sənan elə ilk gün müharibə başlayandan, sentyabrın 27-sindən elə bu döyüşlərə qatılmışmış. Qəlpə yaraları ilə alıbdı, yəni qəlpə yaraları arxa hissəsindən, kürəyindən, qılçalarından almışdı. Yəni, mən görmədim, yox, məni qoymadılar ki, də mən baxan, dedilər, sənan necə gedibsə evdən elə xatırlaxıra kimi də. Rəhmətli Sənan Hüseynovla yəni, çox bir yerdə olmuşuq, bir yerdə yatmışıq, bir yerdə acda qalmışıq, susuzda olmuşuq. Yəni, həqiqətən o insanın xətri çox əziz olub mənə. Yəni, çox gözəllə döyüşüb, yəni, halal olsun o insana. Yəni, mən o insanla, yəni, bizdə albom postu var idi, sniper postu var idi betonla. Ondan bəri də sən gəldəmişə, orada qalırdıq, biz bir müddət orada qalmışdıq. Yerimiz yox idi orada yatmağa, qrup orada idi də, hər özü üçün bir yer hazırlayırdı. Mən idim, Sənan idi, Səfərbəylidə Sahilzad var idi, uşaqlar. Dedilər, yer hazırlayaq elə, getdi yerə torpaqda düzəltdiyi yer, elə üçümüz, dördümüz bir yerdə yatırdıq orada. Elə yeməyə zaq gələndə yeməyimizi də bir yerdi. Mənə suyumuz elə olur ki, olmurdu, saat 1-də, 2-də. Xəbər gəlir ki, təminat gəlir, elə ya sənə xəbər edirdi, ya mən xəbər edirdi, su gəlib, elə aparıb, verirdim, su içirdi. Gecə patrol növbəsi olanda həmşə patrol rəisi onu verirdilər, yəni məsləhət onu görürdülər, həmşə gecə patrol rəisi o çıxırdı əsgərlərin üstündə. Həmşə onun növbə onun olanda, həmşə mən onunla patrol çıxırdım, elə demək olar ki, yatmırdım. 2 saat patrol, 3 saat növbə olurdu, elə mən onunla da söhbət zad edirdim. Səhər kimi başımızı qatırdıq da, gecə sakitçi olurdu, atışma da olmurdu. Yəni, nə lazım, nə istəyəm olsa, düz ondan istəyirdim həmşə, məsələn, telefonla danışmaqdır, evdən zəng gəlir, eləyir, məsələn, ondan danışırdım. Onun telefonla danışmaqdır, yəni, canavar kimi uşaq idi, yəni, Allah rəhmət eləsin, yəni, onlar bizdən qat-qat artıq adamlardır. İnsali hərbisədə xidmət edirik. Sənan qardaşımız da bizə səfərbəli kimi gəlmişdi. Səfərbəli kimi ilk dəfə hərbi hissəmizdə tanış olduq. Hərbi hissəmizdə əldən ayaqdan çıxırdı, köməklik eləyirdi bizə. Sursat doldurmada, sursat yığmada köməklik eləyirdi. Onda yaddaşımda daha dəqiq qaldı. Yaxşı kimi qaldı. Sonra sentyabrın 27-si günü döyüşlərə getdik. Mən başqa qrupda idim. Sənan gili saxlamışdılar arxa təminatda. Yəni, bizim iştatımız çatırdı, deyəmə. Onları arxa təminatda saxlamışdılar. Bizdən şəhid olandan sonra, yoldaşlarımız şəhid olandan sonra onları bizim tərkibimizə qoşurdular, komplektləşdirirdilər. Beləliklə tanıdım. Döyüşlərini eşitmişəm, sorağım var idi. Yaxşı döyüşüb, yaxşı səs sədası gəlirdi. Mən Füzulidə gedən Qaraxanbəyli döyüşlərində Ohaniyan səddi deyilən bir yer var idi. Ohaniyan səddinə yarandan sonra bizim istiqamətimizi dəyişdilər. Sənan onu da bir dəfə valın içində gördüm. Biz istiqamətimizi dəyişəndən sonra. Ondan sonra mən Sənanı görmədim. Yaralandım, çıxdım. Təzəndən döyüşə qatılandan sonra Sənanı tovda gördüm bir də.
Xocavəndin Tuğ kəndində gördüm. Orada da bir gecə müsibət atışmalar oldu. Onda da orada bizim yanımızda idi. Ondan sonra getdik Daşaltı istiqamətinə əməliyyat gəldi. Daşaltı istiqamətinə gedəndə Sənangil bizdən qabaq girmişdi. Bizdən də məndən qabaq girmişdi. Sənangil məndən qabaq girmişdi. Mən sonradan gəldim. Mən gəlib Daşaltıya çatanda Səlimov, əsgərimiz vardı Səlimov. Daha dəqiq yadında qalmadı. Ancaq bizim uşaqlar idi, bizim öz uşaqlarımız idi, Kəşfət bölümün uşaqları idi. Yaralı gətirirdilər. Soruşdum uşaqlardan ki, gətirdiyiniz yaralı kimdir? Dedi ki, Sənan. Sənana ilkin tibbi yardım göstərdik. Qolundan, qılçasından, kürəyindən yaralanmışdı. Gətirdik Sənana bir daldanacaq bir daş var idi. O daşın arxasında saxladıq. İlkin tibbi yardım göstərdiyimiz qədər, əlimizdən gələn qədər göstərdik. Sanitar təlimatçı var idi. Sanitar təlimatçını da çağırdıq. Sanitar təlimatçı da gəldi. Yanına bir uşaq qoyduq. Biz məcbur idik qabağa girməyə. Həm də hər hansısa bir qardaşımız yanımızda yaralananda və yaxud da şəhid olanda mı qısas məqsədi ilə də, yəni birinə 10, birinə 100, birinə 150 belə qısas da gözümüzün qabağına alaraq gedirdik. Sənan qardaşımız da yaralandı. İmaməddin qardaşımız da şəhid oldu. Azamin var idi. Azamin dayımız da şəhid oldu. Ondan sonra da indi bizim yaşamaq ehtimalımız bir o qədər çox döyülüydü. Orada yəni elə bir döyüşlər, elə bir qızğın döyüşlər gedirdi ki, orada sağ salama çıxmaq bir dənə Allahın işi idi. Bir dənə Sənana ilkin tibbi yardım göstərəndən sonra biz getdik qabağa. Getdik qabağa, feşir gəldi sonra bizim yanımıza. Feşirdən soruşdum ki, Sənanın aqibəti nətər oldu? Dedi ki, şəhid oldu, artıq şəhid oldu. Şəhid zirvəsini ucaldı. Ayın 21-i səfərbərliklə könüllü döyüşə yollandım Ağcabədiyə. Ağcabəddən getdik, biz aparırlar Beyləqana. Biz Beyləqanda şəhid Sənandan bir ayın 24-ü tanış olduq. Elə də tanış olduq. Biz ayın 26-sı axşam keçən 27-sini keçən gecə idi. Bizi həyəcan verilə bütün briqada irəliləməyə də. Biz irəlilədik, gəldik 27-ci Sənanı görmədim. 28-ci səhər-səhər idi. Bizi Şükürbəyliyədən gətirdilər Qaraxan bəyliyə. Qaraxan bəylidə biz istiqamət verildi. Mən onda Sənanı birinci valda idi. Birinci val var idi. Füzulidə döyüşdə olanlar bilir. Birinci valda Sənan, rəhmətli Sənan idi. Sahil idi, Fuad idi. Sumqayıtdan biri vardı bizdə Fuad. Fuad idi. Onlar üçü idi. Mən də gəldim bunlarla. Bizim Urala satqolara mindirdilər, göndərdilər irəli. Sənan həmin günü 28-ci gecə bək qızdırdı. Bəş qızdırdı, həmin günü Sənan ağzından qanzaq gəlirdi. Biz də o iynə vurduq, mənim puşlatım vardı, puşlatımız adımı soyundum, verdim Sənana, yatdıq üstünə, yatdı. Həmin günü qoymadıq Sənan ilərləsin, geçsin döyüşə. Daha ki, biz qayıtdıq, Füzuldə bizim bir xeyli, narlıq var, orada postlar var idi. Postlarda biz nə qədər döyüşdük, Sənanla günlərimiz oldu. Sonra gəldik Hadrut'a, Hadrut'da döyüşdük. Sonra Tuğda Sənangillə bir xeyləm qaldıq. Vüqar var bizdə, ayağından yaralanıb. Gizir Vüqar. Vüqar gillə. Sənan da, Sənan igid idi, Sənan qəhrəman idi. Sonra Sənan gəldi, Daşaltından qabaq Sənangillə görüşdük. Daşaltıya hücuma gedirdik. Biz Sənanla görüşdüm. Sənan papağı var idi, papağımı verdim. Mən də öz papağım var idi, verdim Sənana. Papağımı verdim Sənana, Sənan həmişə Sənan ailəsinə çox bağlı uşaq idi, Sənan ailəsi ilə çox danışır. Deyirdim, Sənana ehtiyatda ola, Sənana ehtiyatda ol. Sənan belə eləmə, Sənana ehtiyatda ol. Sənangil başqa istiqamətə verirlər. Biz Sənangil yuxarı istiqamətən Daşaltıda, biz Daşaltıda. İndi bəzilər deyir, Daşaltı, biz Daşaltıda döyüşmüşük, Daşaltıda belə elə. Daşaltını Yüzəştad bir qada salıb, ikinci tabor, birinci tabor. Bilən bilir, bir də kəşfiyyat bölüyü, 200 birin kəşfiyyatı. Çünki Sənangil qalxdılar bizdən yuxarıda. Döyüş gedirdi qızğın. Səhər saat 5 idi, 6 işləyirdi, belə yağış yağırdı. Hücum verdilər, onda Sənanı görmədim. Səhər açılırdı,
Saat ucay dövüşün en kızgın vaxtı da ucay olar da 9-10. Qaydanda Sənanı yolun üstündə gördüm. Dedim Sənan neyini, Sənan nə var, nə yox. Deyəcəm, axırıncı dəfə Sənanı onu da görmüşəm. Sənanla görüşdük. Dedim Sənan qayıtdı ki, bizim istiqamətimizi veriblər yuxarı. Dedim neyinirsən elə, bura çox strateji yerdir, çox ağır yerdir. Bir şey ki, 92-də 6000 ordu yani girə bilməyib də, yəni ən ağır yerlərdən biri. Dedim ehtiyatlı ol, bazardığın qədər ehtiyatlı ol. Amma Sənan çox ürəkli uşaq idi. Sənan Füzulidə neçə dəfə döyüşə verdilər. Oğlanlar var idi ki, yəni çox çəkinənlər var idi. Sənan həmişə geyinirdi, deyirdi, amma mən gedirəm. Deyirdim, evin tək uşağısan da, ehtiyatlı, ne inirsən, elə ehtiyatlı ol indi, ağıl olmur belə başda. Hərəkət eləyəndə baxmaq lazımdır, ne inəmək lazımdır, ne inirsən, elə ehtiyatlı ol. Sən ailin gözlüyüdən azından evin tək oğlusan. Daşaltıya girdi, daşaltıda ücək Sənangil yuxardaydı. Sənangilin arxa tərəfinə minamiyot düşüb. Sənangil orada şəhid olub. Mənə sahil var. Sahil oradan yuxarıdan aşağı düşürdü, ağlayırdı. Sənan vuruldu, Sənan vuruldu. Mənə dedi ki, o da indi o da qınamıram. O da qayıdıb deyiblər ki, ona götürüblər Sənanı. Dedi Sənanı götürüb. Ambulans götürüb də Sənanı. Sanitarka mindiriblər, aparıblar. Biri dedi Sənanı götürüblər, biri dedi Sənanı bayağı aparıblar. Demək ki, Sənan elə həmin yerdə qan itirmədən gəlib Sayna şəxsində şəhid olub. Orada Sənan şəhid olub. Mən orada da bilmirdim. Sənan prosta mənə daşaltıda bir də söz demişdi. O söz hər gün mənim yadıma düşürdü, hər gecə. Orada bir də söz demişdi ki, mənim arzumda, yəni Şuşada, Şuşa məscidində namaz qılmaq. Şuşada da elə bir Nur 52-dən sonra bizlər girmişik. Yəni girənlər çox olub, döyüşənlər çox olub. Allah üstəyinatlarımızın da canı sağ eləsin. Yəni, Nur 52 girib eləyəndən sonra məsciddə azan verildi, Nur 52-nin uşaqları orada azan verirdilər. Mən girdim Sənanın yerinə, orada namaz qıldım. Namaz qılıb çıxandan sonra əhd eləmişdi Sənan. Dedim, mən əhdim yox idi, amma Sənan əhd eləmişdi. Dava ilə başlayıb tanışdığımız yer üstündə özü yatmaq, betonun üstündə yatırdıq, yağış yağırdı, yorğanımız var idi, 4 nəfər örtürdük üstümüzə. Dururdu ki, dururdum, görürdüm üstüm şeydə, açıqdı, deyirdim, Sənan mənə də verir, mənə də verir, başlayırdıq, qırışırdıq. Qalırdım mən tində, yatırdım, mən balaza idim deyə, onlar hamısı məndən biraz böyük idi. Onlar qucaqlaşıb yatırdılar, mən qalıb bir dayılırdım ki, yorğan döşə deyirdim, Sənan, ancaq qırışırdıq, ancaq qırışırdıq Sənanla. O qədər dostlarımın içində şəhidlər oldu, Allah hamısı rəhmət eləsin. Yəni, ən ağır mənə dəyənlərdən biri Sənan oldu. Sənan, çünki mən orada ən pis vaxtlarda ac da qaldım Sənandan, susuz da qaldım. Bütün pis şeylərdən keçdik də Sənandan, amma Sənandan bizim xəyal, Sənan dedi ki, çıxaq, gedəcəyik. Onun iş yeri var idi, kafe, nə bilim nə. Deyirdi, sizə kofi düzəldəcəm, hər gün gələsiz sonra gedib gəzəcəyik. Deyirdim, hə, Sənan gedəcəyik. Sənan şəhid oldu, elə oldu, Allah rəhmət eləsin.